Hacı müəllim, əziz tamaşaçılarımız, hər dəfə, hər il öz ad gününü ya belə deyim, yaşlı anaların, ataların yanında keçirdir o valideyn olaraq övlad qayğısından kənarda qalan analarımız, atalarımız ki var. Və yaxud da övladların yanında keçirdir. Ana-ata sevgisindən kənarda qalan uşaqların. Bu adəti davam edir. Sağ olun. Çoxsa bu dəfə də psixoneuroloji mərkəzdə olmalıdır. Çox çətin bir yerdir. Amma onlarda, Nurhan xanım, o qədər səmimiyyət vardı, o qədər gözəllik var idi ki, yəni tam başqa bir abu hava vardı və deyərdim ki, elə onların özləri ilə də bugünə qədər görüntüləri biz hər gün ekrana verin. Telefonla demək olar ki, əlaqə saxlayırıq və deyərdim ki, ən xoş doğum günlərindən biri də elə həmin gün oldu. Yaxşıca rəqs eləmişsiniz, Hacı müəllim. Nə gözəl. Ən gözəl ad günüdür, baxın, əziz tamaşaçılarımız. Bunu biz də adət halına sala bilərik. Biz də öz ad günümüzü, o sevinçli günümüzü, o sevincimizi paylaşdıra bilərik. Baxın, oradakı uşaqların üzü necə gülür. Bəli, bəli. Və bunları görsətməkdə əsas məqsəd odur ki, yəni o deyirlər, belə bir misal var, mən bir az son vaxtlar o misalla razılaşdırmıram ki, sağ əlim verdiyin sol əl bilməz. Amma bunları görsətməkdə məqsəd odur ki, bəlkə kiməsə biz örnək olaraq, bəlkə kiməsə bir yol görsədərim. Bundan sonra, bu kadrlardan sonra mən sosial şəbəkələrdə paylaşmışdım. O qədər insanlar müraciət elədi ki, ünvanları haradadır, necədir, məsələn, bura Qobustanda yerləşir. O qədər insanlar müraciət elədilər ki, biz də gedək, biz də dəstək olaq. Çox gözəl. Hətta bu ənənəni mən də öz həyatımda tətbiq edeyim. Çox gözəl. Əziz tamaşaçılarımız, mən sizin hər birinizə tövsiyə edirəm. Necə ki, bizim dəyərli ekspertimiz Hacı Quliyev öz ad gününü, bax, gördüyünüz kimi, bax, bu uşaqların səhhətində problemi olan uşaqlarla birgə keçirdib. Siz də bu ənənəni davam etdirə bilərsiniz. Həm böyüklər var, həm uşaqlar. Allah sizdən razı olsun. Maşallah, Hacı Quliyevdə meydan tapı, gör nə gözə rəqs edir. Adamları sevindirmişsiniz. Əla da rəqs eləmişsiniz. Mənim təşrifəm. Ənəniyə çevirmişsiniz, Hacı Quliyev. Səmim qəlbdən səni təbrik edirəm. Çox sağ olun. Siz çox gözəl insansınız, dəyərli bir insansınız, dəyərli bir nəslin nümayəndəsi. Yəni ki, bilirsiniz ki, Hacı çox az adamın attığı adımlardan birini atıb, nəinki başqalarına, həm də öz anası xəstə olanda qaraciyərinin bir hissəsini verib. Yəni, bu onun dəyərini göstərsin. Biz xalqımızın dəyərləri, siz sözün əqim mənasında. Biz də təbriklərə qoşduruq, sizlərə can sağlıq. Belə dəyərli insanları ekspert olaraq dəvət edir. Mən sizin müxtəlif verilişlərdə biz həmkar oluruq. Bəzən fikirlərimizin üstə düşür, bəzən qırışır. Normaldır. Nə üçün edirik? Biz bu xalqı, bu kütləni maliyyətləndirmək üçün. Biz yaxın dostları, sözün əqi mənəsi, ailəlicə dostları, bir problemimiz yoxdur. Amma verilişlərdə ona görə qırışırıb, fikir mübadiləsi edirik ki, bu insanlar belə problemlərlə dövlətin boynunda, cəmiyyətin boynunda yük olmasınlar. Təbriklər bizə. Gəlin, alqışlayalım bizim dostlar. Mən sizi də təbrik edirəm. Gözəl işlər görürsünüz. Bu işləri hər adam elə bilmir. Yəni, eləmir də, yəni, bacarsa da eləmir, xəsisdir və yaxud nəsə səhlənkardır. Amma qardaş, cavan insansınız, gənc adamsınız, Allah canınızı sağ eləsin, davam elətdirin. Biz də bir dost kimi, qardaş kimi, Nurhan xan başda olmaq hamımız, yəni aydın xanlar. Hacı, sükanı belə saxla. Sağ olun. Radik müəllim yaxşı dedi. Sükanı belə saxla, mən bütün arzulara qoşduram hər ikinizə. Hacı müəllim mənim dostumdur, yəni biz dostlarıq. Təbrik edirəm Hacı. Sağ olun, təşəkkür. Bir ara düzdür, onunla da biraz seçki vaxtı küsmüşdük, hər kimimiz namizə dedik. Amma mən istəyirdim Hacı keçsin. Bir yerdə deyildik, ayrı-ayrı yerlər, namizətlər çox çətin yerlərdən idik, o da məndə. Amma mən səni təbrik edirəm. Sağ olun, təşəkkür edirəm. Biz çox uzun illərdir bir Dünya Azərbaycanlar Mədəniyyət Mərkəzinin, siz də vice-prezidentsiniz. Əla! Mən sizi təbrik edirəm. Əla! Təşəkkür edirəm.